Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər birinizi Allahın salamı ilə salamlayıram. Hər birimizin sıxıntıları var. Hər birimizin problemləri var. Bəzilərimizin maddi problemləri, bəzilərimizin mənəvi problemləri, bəzilərimizin həm maddi, həm mənəvi problemləri, bəzilərin isə ümumən nə maddi, nə də mənəvi problemi yoxdur, lakin bir sıxıntısı vardır. Hər zaman sıxılır, darıxır və belə insanlarımız maalesef çoxdur və gündən günə də artmaqdadır. Lakin bu sıxıntıların və problemlərin həll yolu vardır və bu həll yolu Qur'an-ı Kerimdə bizlərə Uca Allah tərəfindən bildirilməkdədir. Uca Allah buyurur, Bismillahirrahmanirrahim. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجَ Kim Allah'tan korkarsa, Allah ona çıxış yolunu göstərər və nəsib edər. Deməli, bütün sıxıntılarımızın, problemlerimizin, istər maddi və istər mənəvi problemlər olmasına baxmayaraq dərmanı və çarəsi Allahdan qorxmaqdır. Təqvadır. Və təqva da Resulullah sallallahu aleyhi ve sellem bizlərə qəlbdə olduğunu bildirmişdir. Necə ki, hədisdə gəlir ki, Resulullah sallallahu aleyhi ve sellem qəlbinə işarə edərək təqva burdadır deyə buyurur. Təqva Allahdan qorxmaqdır. Sözündə, əməlində, tək qaldığında, insanlarla münasibətində, vicdanınla, insafınla tək qaldıqda Allahı düşünüb, tədəbbür edib, ondan həya edib, qorxmaqdır, utanmaqdır, çəkinməkdir. Ona görə, əgər sıxıntıların, problemlərin varsa, təqvanı artır. Tək olsan belə hər zaman düşüncə Allah səni hər yerdə görür. Allah bütün sıxıntılarını bilir. Əgər dua edirsənsə və duan qəbul olmursa, bil ki, bir hikməti vardır. Geç tez o dua qəbul olunacaq. Və əgər qəbul olunmursa, deməli, bu sənin üçün xeyirli deyil. Və bunun üçün də Allaha bütün işlərində təvəkkül et. Bütün həyatını ona həsr et. Və de ki, Allahım, həyatı idarə edənsənsən. Elhamdülillahi Rabbil aləmin, aləmlərin Rəbbi olan sənsən. Və mən bütün həyatımı yalnız sənə həvalə edirəm. Sən qədərində nə yazmışsansa, onu sevə-sevə qəbul edirəm, deyə desən, o zaman və həyatında sözsüz ki, tətbiq etsən, o zaman sıxıntılar sənin üçün sıxıntı yox, rahatlıq olar. Allah sizləri qorusun.